Neftçala rayonunun Uzun Babalı kəndinə içməli suyun verilməsi təmin edilib. Yaxın vaxtlarda digər kəndlərin də içməli su təchizatı yaxşılaşdırılacaq. Neftçalada içməli sudan əziyyət çəkən 12 yaşayış məntəqəsinin su təchizatının yaxşılaşdırılması məqsədilə Azərsu Açıq Səhmdar Cəmiyyəti tərəfindən yeni layihə həyata keçirilir. İndiyənədə bu kəndlərin su təchizatı modul tipli su təmizləyici qurğular hesabına aparılıb. Kür çayında suyun səviyyəsinin azalması və keyfiyyətinin aşağı düşməsi səbəbindən ilin isti dövrlərində həmin qurğuları xam su ilə təmin etmək mümkün olmurdu. Kasat elin. Biz 2 ildir Kür çayından, suyundan istifadə edirdik. İndi su şorlaşdığına görə çətinlik çəkirdi. Maşınla gəlirdi, maşın da bizi təmin eləmirdi. Hal-hazırda Neftçala şəhərində mərkəzində demək olar ki, su əhali suyla təmin olunur. Ümumiyyətlə, yüksək mərtəbəli, çox mənzilli yaşayış binalarında sayğaclar quraşdırılıb, əhali su ilə dayanıqlıq su ilə təmin olunur. Ətraf kəndlərdə isə avtomaşınlarla su daşınır modul qurğulara və modul qurğularla vasitəsilə əhaliyə xidmət göstərilir. Qeyd edək ki, ümumilikdə Neftçala rayonunun 12 kəndində həyata keçirilən layihələr çərçivəsində 20 min nəfər sakinin su təchizatı yaxşılaşdırılacaq. Gələcəkdə Neftçala rayonunun kəndlərinə verilən içməli suyun həcminin artırılması məqsədilə Salyandan Neftçalaya 2-ci magistral kəmərin inşası nəzərdə tutulur. Bu kəmər hesabına daha 8 kəndin içməli su təchizatı yaxşılaşdırılacaq.